Salam əzizlər, hər kəsi xoş gördük. Bugünləri Nissan Tida avtomobilinə AUX radiomu qoşmağı sizlərə göstərəcəm. Ekrana yaxın əyləşin, əgər ki, məsələ lazımdırsa da, yəni biz sizə köməkli edirik ki, kimin imkanı yoxdursa da necə qoşulur, necə istifadə olunur, nələr lazımdır, hansı şunur lazımdır. Əgər kimin imkanı yoxdursa da, kimin bacarığı varsa da bu işi özü həll edə bilər. Çoxdandır Azərbaycanda ilişib qalmışıq. Gördüyünüz kimi şəraitsiz yerdə maytafon təmir edirik. Belə deyək, təmir eləmirik. Daha doğrusu Nissan Tida avtomobilində AUX çıxardırıq platadan. Yəni digər avtomobillərdə də formada çıxartmışıq. Çıxartdığım nöqtələri də göstərdim sizə. Yəni ki, məsələn, lazım olsa bir kömək kimi. Və İndi çoxlar deyəcəklər ki, New Jersey siz bir şərait yaratmamışsınız. Burada mənə şərait lazım deyil, çünki mənim bilənlər bilirlər ki, mənim bütün alətlərim hamısı Rusiyada qalıb və iş yerim də oradadır. Çoxlar deyirlər ki, gələndə niyə hamısını gətirmirdin? Çünki ona görə gətirmirdim ki, mən Azərbaycana istirahat üçün gəlmişdim mart ayında və 6 aydır ki, bu zibil koronavirusa görə ilişib qalmışam burada. Bütün hər bir şeyim də oradadır. Və burada Nissan Tida avtomobilinə AUX qoşuruq. Avtomobilin sahibi də bizim YouTube izləyicimizdir. Kabeli səhv almışdı. Mən özümdən indi podvaldan birini tapmışam, Pirdeyk eləyirəm. AUX çıxartmaq üçün bir çox avtomobillər üçün kanalımızda paylaşmışıq. Gördüyünüz kimi payqı eləmişəm AUX. AUX bilməyənlər üçün, yəni bu bəzi avtomobillərdə AUX çıxışı yoxdur. AUX odur ki, telefondan çıxan az səsi biz sizin bu avtomobildə olan radioda, maytifonda səsi çoxaldır və komfortlu musiqi dinləyə bilirsiniz. Bugünkü bu videonu paylaşmaqda məqsədim odur ki, çoxdan da izləyicilərimiz deyirlər ki, niyə görə video paylaşmırsan, niyə görə videolar çəkilişlər dayanıbdır. Səbəb odur ki, karantin rejimidir, yol bağlıdır, cəmaat gələ bilmir təmirə, biz də nə çəkiliş eləyək, heç nə sadəcə olaraq karantin götürüldü dünəndən və bugünləri bizim izləyicimiz gəlib də onun avtomobilinə AUX nöqtələri qoşuruq. Gəlin, bir də sizə yerini göstərdim və bu qısa bir videoydu, bunu da yekunlaşdıraq. Avtomobil Nissan Tida-dır və gördüyünüz kimi plata, radio bu formadadır, baxın. CY4 3D model bu formada və platanın arxasında gördüyünüz kimi belə kontaktlar var və buradan qoşulur. Bəzən bəzi izləyicilərimiz tərəddüdlə israr edirlər ki, gəlin mənim maşınıma da bax, da çəkmirlər. Gün ərzində elə olur ki, 200-ə yaxın zəng gəlir və hamısı xahiş edirlər ki, gəlin avtomobilimə bax. Bəziləri də deyirlər ki, gedək, mənim dostumun servisi var. Biraz aşağı qayın. Dostumun servisi var. O servisdə hər bir alət var, sex var. Orada təmir edək. Buradan həmən insanlara, həmən dostlara, həmən izləyicilərə çatdırmaq istəyirəm ki, yəni fikirləşin ki, 200, bir gündə 200 nəfər zəng edib, hamısı da sex təşkil edir və deyir, gedək orada bax. Yəni, hər bir avtomobili hər bir adamın arxasından gedib hər bir sexdə cəldə bilmərəm. Yəni, bu mümkün olmayan bir şeydir. Deyək ki, sizin avtomobili razılaşdıq, apardıq düzətməyə. Karopka problemidir. Karopkası təmir olmalıdır. Bildiyimiz kimi, mən sovet avtomobillərinin və ya mexaniki karopkaları yığmıram. Yalnız avtomat, robot, belə karopkaları yığırıq. Həmən karopkanda, yəni nəyə görə deyirəm, bu yaxından belə bir hal baş vermişdir ki, gedək sex tapmışam, hər şey həll elək, amma alınmır. Karopka da bir şeydir ki, orada sökəndən sonra saatlarla və ya günlərlə orada maşın qalmalıdır və biz o həmən adamın sexini zayn etməliyik. Yəni, bu mümkün olmayan bir şeydir. Görürsünüz, baxın, şəraitsiz bir yerdə, hal-hazırda karantin olduğuna görə qardaş da lazım olan detalı tapıb gətirə bilməyibdir və
kompüterin ses platasından bize lazım olan AUX MAMA razıyomu var, onu çıxardırıq. Kin AUX qoşaq. Yani bu Nissan Tida'ya AUX qoşmalıyıq ki, yani bu işləsin. Birinci birbaşa payk elədik. Bayaq göstərdiyim kimi payk elədik, amma elə oxumadı. Çünki radiodan çıxış kanal siqnalla AUX-dan gələn siqnal toqqaşırdı. Ona görə də bizə prikluçatel, yəni biz AUX-u bura taxanda radionun səsini kəsən belə bir razyom lazımdır. O razyomda qardaş tapa bilmədmişdi deyə biz indi özsüz şəraitsiz vəziyyətdə bu formada çıxardıq. Yenə də qeyd edirəm ki, yəni bir çox üzr istəyirəm yaxşılardan, ağzı göçəklər yazacaqlar ki, sən nüjel özünə bir dənə şərait yaratmıyorsan burada. Burada mənim şəraitim yoxdur. Mən illərdir, 20 ilə yaxındır Rusiyada işləyirəm və burada şərait ona görə yaratmamışam. Bütün hər bir şeyim, alətlərim də oradadır. Bu dəqiqə indi bunu paykalayaq və musiqini qoşub göstərəcək ki, necə işlədir. Bu haqda kanalımızda vəbşi videolarımız var. Digər avtomobillərə qoşmuşuq, Volkswagenə qoşmuşuq, Nissana digər modellərinə qoşmuşuq, sonra BMW-yə qoşmuşuq, yəni AUX haqqında yəni videolarımız çox. Mercedes-ə qoşmuşuq, əgər istəsəz keçib baxa bilərsiniz. Əslində bunu burada paykadan çıxartmaq üçün stol üstündə disk olmalıdır. Yəni bizim dildə məngənə deyirlər. Ora bağlayırsan, səliqəli bunu paykayıb çıxartmalıyıq və yaxud bunun hazırını satırlar. Azərbaycanda biraz çətin tapılır, amma Rusiyada bilirsiniz ki, yəni çək göstərmişdim sizlərə, çibidip mağazalarında bu detallar çoxdur. Deməli, gördüyünüz kimi kompüterdə olan səs platasından bir dənə AUX MAMA razyomu çıxartdıq, yəni ana razyom çıxartdıq və bunun içində prikluçatel var, yəni prikluçatel. Biz AUX-u bura taxanda deməli radionun kanalını aralayır, AUX işləyir, AUX-dan gələn siqnal gedir. Deməli AUX-dan gələn siqnal ötürülür radioya. Biz kabeli çıxardanda bu da görürsünüz ki 4 dənə şnur gedir. İkisi bir kanalı birləşdirir, ikisi bir kanalı birləşdirir. Bizim radiomuz bərpalaşır. Yəni bu formada. Bu haqda videomuz var. Chevrolet Cavalier avtomobilində də qoşmuşuq. Bir də belə bir sistemi Mercedes-də qoşmuşduq. Amma digərlərində başqa cürə sistemə qoşmuşduq. Yəni hər cürə videomuz var. Artıq paykaladıq. Bir dənə AUX kabelimiz yoxdur. Avtomobilin sahibi birini alıb, amma iPod kabelidir. Bizə lazımdır 3 dənə. O şnuru ver qardaş. Yəni görsədim ki, alanlar əgər alsalar səhvən almasınlar. Dam bir bayaq razyom var da, nə nədir? Onu çəkmə. Burada görürsüz 4 dənə dil var. Yəni ayrılıqda 1, 2, 3, 4 dənə. Bizə lazımdır 3 dənə. 1 dənə ucudakı, 2 dənə də burada lazımdır. Bu iPod'lar üçündür. iPod'da da bildiyiniz kimi siqnal ötürücü var. Hansı ki bəzi avtomobillərdə birbaşa özündə razyom olur. Bunu taxırsınız həmən razyoma. iPhone, iPod fərqi yoxdur. Birbaşa multisikandan idarə eləmək olur. Yəni musiqiləri dəyişmək olur. İndi bunu yoxlayacağıq, amma ola bilsin ki işləsin, amma effekt yaxşı verməyəcəkdir. Daha artıq gördüyünüz kimi qoşduq, qurtardıq. Sadəcə olaraq mən radioda bildiyiniz kimi YouTube başqa musiqiləri blokirovka edir deyə mən sadəcə olaraq burada bir dənə FM, boş FM qoymuşam. Fışıltı səs çıxsa bəs edir ki, yəni bu artıq işləyir. Baxın, bu dəqiqə bizim xüsusi kanalımız var, burada bu görsət. Əgər burada istəsəz, plagiatsız mahnılar var, girib istifadə edə bilərsiniz. Bir nəğmə söylə kanalımız var bizim. Bu kanalda bizdə bizim tanış uşaqların sincatır musiqiləri var. Qəşək musiqiləri var. Və buradan biz istəsək ki, radio işləsin. Baxın. Çıxardan kimi, yəni dərhal radio işləyir. Baxan kimi AUX işləyir.
artık hazırdı, bir tane kaldı, yerine yıkma. Burada videomuz bu kadar. Videomuzu yekunlaştırırız. İnşallah dediğim gibi karantin açılsın. Farklı videolar çekip sizlere təqdim edəcəyik. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.